Əslində hizbi o deməkdir ki, hizblər ikiyə bölünür. Hizbullah və bir hizbu şeytan. Allahın dəstəsi, bir də şeytanın dəstəsi. Yəni insan nə qədər Allahın əmrlərini yerinə yetirir və qadağalarından çəkinir və sünnə üzərində yaşamağa çalışır, bir o qədər Allahın dəstəsindən olur. Və nə qədər sünnədən kənara çıxır və bir o qədər də şeytanın dəstəsindən. Və alimlərin əsas burada hizbilik deyərək, yəni məzəmmət etdiyi, nəzərdə tutduqları nədir? Yəni bir cəmaata görə, bir şəxsə görə sevmə və nifrət eləməkdir. Hizbilik nədir? Bir cəmaata görə və yaxud da bir şəxsə görə sevmək, nifrət eləmək, dost və düşmənçilik etməkdir. Amma biz deyirik ki, əhl-i sünnəyə görə, sələfilərə görə dost və düşmən məsələsi, sevgi və nifrət məsələsi Allaha və Rəsuluna görə olur. Bir insan Allahı iman gətirir, Allahı sevir və Peyğəmbər s.ə.və tabiçiliyinə qədər artırırsa, bir o qədər bir onu sevirik. Afrikada olsun. Fərqi yoxdur. Və kim ki onu azaltdıqca onun sevgi də azalır. Amma hizbilərdə isə nədir? Yəni, özlərin qruqdandırsa, hətta fasiqin biri olsa da, özlərin dediyin deyilsə, olur yaxşı oğlan. Yox, əgər özlərin dediyin demirsə, Allahın dostu da olsa o insan, xeyri yoxdur. Allahın dostu da olsa. Yəni, bu da hizbilik. Hansı ki, bu açıq aydın bir insan ki, 7 il həddədinin yanında otursun və ona nə qədər deyiləndən sonra da o qayıtmayıb. Sonra axırdan hansı bir məcburiyyətdən qayıdıbsa, yəni bu necə oldu? Sələf oldu. Bir qardaş da deyir ki, sən mənə öyrət görək, necə sələf oldun? Bir dənə qamət tərifləməklə. Mən də tərifliyim, mən də olum da sələfi. Elə bir şey var. Yəni bunlar əlhəmdülillah cəmaət yəni məsələni açıq aydın bilir. Yəni belə bir şeylərə aldanmaq lazım deyil. Və açıq aydın görürsən ki, bu Quran və sünnədən uzaq düşməkdir. Ona görə fikir verməyin, elə şeylərdən uzaq olmaq lazımdır.